6-cı test tapşırığına baxırıq. Duzun həll olma əmsalı 3000-dir. KH bərabərdir 3000-ə. Sonra doymuş məhlulda həmin duzun kütlə payını tap. KH-ı 3000 verir. Bu o deməkdir ki, 1000 qram suda 3000 qram maddə həll olur. Onda məhlulum nə qədər olur? 4000. İndi mən omeqanı tapmaq üçün, yəni duzun kütlə payını tapmaq üçün həmin bu duzu, yəni 3000-i bölürəm 4000-ə və 100-ə də neynirəm? Vururam. 100-ə vururam, yəni 100%-ə. Bu da bərabər olur. 100-ə vururuq. Bərabər olur 75%-ə. Cavab olur A variantı. 68 verib ki, bizə doymuş məhlulda kütlə payı 60% olan duzun həll olma əmsalını tap. 60% nə deməkdir? Yəni bunun 60-ı həll olan maddədir. 40-ı da sudur. Onda mən KH-ı tapmaq üçün duzu suya bölüb 1000-ə neynəməliyəm? Vurmalıyam. Duz nə qədərdir? 60. Su nə qədərdir? 40. Və 100-ə də vururam. 0-a ixtisar gedər 2 dəfə, 3 dəfə 1000-ə vururam. Çünki burada həll olma əmsalını tapıram deyə 1000-ə vurmalıyım. Bu da edir 1500. Cavab 1500 B variantı. 69-a baxırıq. Deməli 100 qram 64%li. 100 qram 64%li sulfat turşusu məhlulu burada var. Sonra 200 qram 28%li digər bir sulfat turşusu məhlulu var. Bizdən soruşur ki, bu məhlulları bir-birinin üzərinə əlavə edirik. Alınan məhlulda nə qədər su molekulu olar? Deməli 100-ün 64-ü sulfatsa 36 qramı sudur. Burada da tapım 200-ü vurum 28-ə bölüm 100-ə 56 qramı sulfat turşusudur. Deməli 200-dən 56-nı çıxıram. 144 su bu məhluldadır. 36 su bu məhluldadır. 144-ün üzərinə gəlirəm 36-nı. Edir 180 qram. Deməli 2 məhlulda bir yerdə 180 qram su var. 18 qram suda, məndə indi bu suda nə qədər molekul var onu soruşur. 18 qram suda 6,2 10 üstü 23 molekul var. Bəs 180 qram suda nə qədər molekul var? X bərabərdir 6,2 10 üstü 24 molekul. Cavab olur D variantı. 71-ə baxırıq. Deməli 40%li məhluldur. Məhlulun və ona əlavə olunan suyun kütlə nisbəti 1/x-dir. Yəni su əlavə olunandan sonra 10%li məhlul alınıbdır. Bu deməkdir. Baxaq görək 71-də. 1 qram 40%li məhluldur. Bu məhlulun üzərinə gəliblər x qram su. Və nəticədə də 10%li məhlul alınır. 1 qram 40%li məhlulda görək nə qədər duz var. 1-i vururam 40-a, bölürəm 100-ə. 0,4 qram burada duz var. Və bura nə qədər su əlavə ediblər? X qram. Nəticədə neçə faizli olub? 10%li. Yazıram 10 bərabərdir. Duzu yazıram surətə 0,4. Əvvəl məhlulun 1 qram idi. İndi bunun da üstünə x qram su gəliblər və vururam 100-ə. Deməli, su gələndən sonra 10%li məhlul olur. Əvvəl baxın 40%lidir, çünki qatı məhlul idi. Su gələn kimi faiz düşür aşağı, yəni 10% olur. Buradan x-i tapaq. Ona gedər 1 dəfə, 10 dəfə. Onu 0,4-ə vuranda 4 eləyir. Bərabərdir 1 üstə gələ x. X də bərabərdir 3-ə. Deməli, əlavə olunan su 3 qramdır. Cavab olur A variantı. 73 izah edirəm. Deməli, A və B qablarının hər birində eyni həcmli xlor turşusu məhlulu var. Deməli, A-dır, bu da B-dir. Eyni həcmli. A qabı, B qabı.
eyni həcmli. Tutaq ki, qabın bu hissəsinə qədər xlorid turşusu var. Bu hissəsinə qədər. Bu qabda da eyni ilə. Yəni bərabərdir. Xlor turşusu var. Yazaq belə xlorid turşusu. Məhlullarda H-xlorun kütləsi müxtəlifdirsə, məsələn, birində 5 mol xlorid turşusu var. Amma bura qədərdir də, yəni qabın bu hissəsinə qədərdir. Həm 5 mol xlor turşusu, həm də qabın içərisindəki su ilə bir yerdə qabın bu hissəsinə qədərdir. Bunda da tutaq ki, 2 mol xlorid turşusu var. Amma yenə də qab bura qədər xlorid turşusu ilə, yəni dolmuş vəziyyətdədir. İndi bizdən nə soruşur? Deməli, H-xlorun molları müxtəlifdir. Bu məhlullar üçün hansı ifadələr doğrudur? Qatılıqları müxtəlifdir. Bəli, bu daha qatıdır. Bu daha qatıdır. Axı, həll olan maddənin miqdarı burada çoxdur. Qatılıqlar müxtəlifdir. Bir doğrudur. Qələvlərlə reaksiyaya daxil olur. Fərqi yoxdur. 1 molda olsa daxil olur, 5 molda. Bu da doğrudur. Sıxlıqları eynidir, yox. Hansında mol çoxdursa, onun sıxlığı çoxdur. Bu səhvdir. Deməli, cavab 1, 2, C variantı. 75-ə baxırıq. Qablardakı suda doymamış məhlulun qatılığını artırmaq üçün nə etmək lazımdır? A qabındakı məhlulu qızdırmaq. Yox, qızdırsaq amoniak buranı tərk edər. Çünki qaz halındadır axı. Qabı tərk edəndən sonra məhlulun qatılığı azalır. Bizə də lazımdır ki, məhlulun qatılığını artıraq. A-da yox, A-da temperatur versək, oradan qaz ayrılıb gedər. A olmaz. Deməli, 1 olmadı. B qabına natrium OH əlavə etmək. Bəli, əlavə etsəm, həll olan maddədən qatılıq artar. Deməli, 2 doğrudur. 3-ə baxırıq. 3-də deyir ki, C qabına su əlavə etmək. Yox, su əlavə etsək, durulaşar. C-də olmaz. Yəni, C qabına biz suya əlavə etsək, bu zaman məhlul durulaşar, qatılaşmaz. Bizdən də qatılığın harada artdığını istəyir. Ona görə də cavab olur A variantı. 76-ya baxırıq. Qablardakı suda doymamış məhlulun qatılığını artırmaq üçün nə etmək lazımdır? A qabındakı məhlulu qızdırmaq, yox, H-xlor buranı tərk edir, olmaz. H-xlor həll olan maddə gedəndən sonra orada məhlulun qatılığı başlayır azalmağa. Bizə də lazımdır ki, məhlulun qatılığını artıraq. B qabına su əlavə etmək, yox, su əlavə edəndə durulaşar. 3-ə baxırıq. C qabına natrium xlorid əlavə etmək, bəli, 3 doğrudur, yalnız 3-dür, cavab olur E variantı. 77-yə baxırıq. 300 qram 20% duz məhlulunu 10% etmək üçün məhlula əlavə edilməlidir. Əvvəl məsələnin şərtindən görürəm ki, əvvəlki duz məhlulum 20%-lidir, ancaq sonraki olub 10%-li. Deməli, faizin aşağı düşməsi, yəni azalması onu göstərir ki, bura duz yox, su əlavə ediblər. Su əlavə ediblər ki, məhlulun faizi 20-dən 10%-ə enibdir. Onda belə yazaq. Əvvəlcə duzu tapım, 300 qramın 20%-ni tapım, elədi 60 qram. Duz 60 qramdır. Sonda neçə faiz alınıbdır? 10%. Yazıram 10 bərabərdir. Duz dəyişməyib, çünki duz əlavə etməyiblər. Bura su əlavə ediblər. Məhlulum əvvəl 300 idi. Ora nə qədər su əlavə etdilər ki, nəticədə 10%-li oldu. İxtisar aparaq ona bu 10 dəfə. 600 bərabərdir 300 üstə gələk x, x də bərabərdir 300-ə. Deməli, 300 qram su əlavə ediblər. Cavab olur A variantı. 79-a baxırıq. Deməli, 3 dənə qab verilibdir. Deyir, şəklə əsasən həll olan maddənin kütlə payının məhlulların kütləsindən asılılıq qrafikini göstər. Kütlə payını tapmaq üçün düsturumuz nədir? Duzu bölürük məhlula. Vururuq 100-ə. O da bərabərdir. Duzu bölürəm. Məhlul da nədir? Duzla, suyun cəmi və 100-ə də vururam. Onda birinci qab üçün duz 10-dur. Duzla da suyun cəmi 10-la 40-ı toplayıram da, yəni 50. Vuraq 100. İkinci qab üçün duz 20-dir. Duzla suyun cəmi də 20 ilə 80-i toplayıram, edir 100.
vuraq 100. Sonra 3-cü qabda duz 80-dir. Duzla suyun cəmidi edir 400, vuraq 100. İndi biz buradan kütlə payını tapaq. Yüzlər hamısında var, bunları aparaq. Sıfırlar gedir, qalır 5-də 1, birinci üçün. İkinci üçün bu ixtisar gedər 5-də 1. Bunlar da ixtisar getsə, yenə də 5-də 1. Deməli, birinci, ikinci, üçüncü qabda hamısının kütlə payı eyni oldu. Ona görə də cavab olur, dəyişmir də, yəni qatılıq dəyişmir. Cavab olur D variantı. 81-də bizə A maddəsi verilibdir. 20 cc-də A-nın suda həll olma əmsalı X-dir və həmin o 20 cc-də doymuş məhlulda A maddəsinin kütlə payını soruşur. Həll olma əmsalı nə deməkdir? Həll olma əmsalı KH bərabərdir X. Bu duzu göstərir. Hansı duzu? 1000 qram suda həll olan duzu göstərir. Deməli, mənim məhlulumun kütləsi 1000 üstə gələ X-dir. Bizdən də duzun kütlə payını soruşur. Omega bərabərdir. Deməli, buradakı duz X-dir. Yazıram X. Həll olma əmsalı 1000-də həll olan duzu göstərir. Ona görə surətə mən X-i yazıram. Vuraq 100. Məhlulum nə qədərdir? 1000 üstə gələk X. Bu da məhlulumun kütləsi. Çünki həll olma əmsalı 1000-də həll olan duzu göstərir. 1000-in də üstünə X gələndə bizə məhlulun kütləsini verir. Bunu da yazıram məxrəcə. Cavab da olur burada B variantı. 82-də isə burada kütlə payını verir bizə. Kütlə payını verir. Və KH-ı soruşur. Bax, kütlə payı məsələn, tutaq ki, deyirəm, omega bərabərdə 60% verir. Biz nə edirik? Biz 100-dən 60-ı çıxıram. Bu məndə duzdur. Düzdürmü? 40 qram nəyi tapıram? Suyu tapıram. Və KH-ı da tapmaq üçün həmin bu 60-ı bölürəm 40-a, vururam 1000-ə. İndi gəlin bunu omega ilə yazalım. Omega bizdə duzu göstərir. Onda mən 100-dən omeganı sıxsam, axı bu duzu göstərir. Nəyi tapmış olaram? Suyu tapmış olaram. Yəni, bax bu bizdə nəyi verir? Suyu verir. Onda KH-ı da tapmaq üçün omeganı vururam 1000-ə. Çünki omega məndə duzun faizidir. Yəni, duz nə qədərdirsə onu göstərir. Və suya bölürəm. Su nə qədərdir? 100 çıxaq omega. Deməli, 1000 omega bölə 100 çıxaq. Cavab C variantıdır. 83-ə baxırıq. Deməli, bizə verib 24 qram kükürt. Kükürt nədə həll olur? Benzolda. Benzolun həcmin verib 200 milli. Sıxlığın da verib 0,88 qram bölək millilitr. Bax, bu bizdə həll olan maddədir. Bu da bizdə həll edicidir. Mən indi bu həll edicinin qramını tapım. M bərabərdir nəyə? Rho-ya. O da bərabərdir 200-ü vururam 0,88-ə. Bunlar yəni tamları aparır, bu sıfırlar. 6 yazaq bir yadda. 16, 17. 176 qram benzolum var. İndi məndən kükürdün kütlə payını soruşur. İndi məhlulu tapım. Məhlul bərabərdir. 176 benzoldur. Bunun da üstünə 24 gəlirəm. Bərabər eləyir 200. Deməli, məhlulumun kütləsi 200-dür. Həmin kükürdün kütlə payını tapmaq üçün kükürdün kütləsini, yəni 24-dü, məhlulun kütləsinə, yəni 200-ə bölürəm. 24-ü 200-ə bölürəm və 100-ə vururam. Bu da edir 12%. Cavab olur E variantı. 85-ə baxırıq. Deməli, 2 dənə qab var. Belə şəklini çəkim. Bu qabın içərisində mayelər var. Birinci mayenin sıxlığı Rho1 və mayenin də kütləsi M1. Sonra burada həll olan maddə miqdarının molu da N1-dir. Digər bir mayedə Rho2-dir, M2-dir, N2-dir.
Bu nülər onun maddə miqdarlarıdır, mollarıdır. M1, M2 onların kütlələridir. Yəni həmin o mayələrin kütlələridir. Rho1, Rho2 də onların sıxlığıdır. İndi bu mayələr bir-biri ilə qarışsa nə baş verə bilər? Ümumi molu toplaya bilərik. Məsələn, burada 5 mol maddə həll olub, burada 3 mol. Deyərik ki, 5-dən 3-ü toplayırıq. Cəmi qabların ikisində bir yerdə 8 mol maddə var. Yəni mol toplana bilər. Nü1, Nü2 ilə toplana bilir. Sonra birinci məhlulun kütləsi M1, ikinci M2. Deyə bilər ki, birinci ilə ikincinin də kütləsi toplana bilər. Biri tutaq ki, 300-dür, məsələn. Biri də 100-dür. Bəli, 300 ilə 100-ü toplayıram. Deyirəm ki, ikisində bir yerdə cəmi 400 qram məhlul var. Amma bu məhlulun sıxlığı ilə bu məhlulun sıxlığını toplayıb ümumi sıxlığı demək olmaz. Kütlələr toplana bilər. Mollar toplana bilər. Ancaq sıxlıqlar toplana bilməz. Ona görə burada cavab olur D variantı. 86-da deməli bizə qab verilib. Qab 3 hissəyə bölünübdür. Qabın hər bir hissəsində şəkildə verilmiş miqdarda X maddəsi həll edilir. Tıxaclar açıldıqdan sonra hansı hissədəki məhlulun qatılığı artar? Deməli, birinci hissədə, yəni o qabın birinci hissəsi, bu ikinci hissəsi, bu da üçüncü hissəsi. Birinci hissədə qatılığı tapaq. Həll olan maddə 18-dir. Məhlulun kütləsi də 54 ilə 18-in cəmi 72-dir. Vuraq 100-ə. İxtisar gedir 4də 1. Birinci hissədə olur 25%. İndi ikinci hissəyə baxaq. İkinci hissədə həll olan maddə 100-dür. Məhlul da 100 ilə 100-ün cəmi 200-dür. Vuraq 100. İxtisar gedər bunlar, elədi ikinci hissədə 50%. Üçüncü hissəyə baxaq. Həll olan maddə 50-dir. 50 ilə 50-nin cəmi 100-dür və 100-ə də vururam. İxtisar gedir, bu da edir 50%. Deməli, ikinci, üçüncü hissədə qatılıq 50%-dir. Birinci hissədə 25%-dir. İndi bu tıxaclar var ya, bax bu tıxaclar ki, bu tıxaclar açılsın. Açıldıqdan sonra hansı hissədəki məhlulun qatılığı artar? Burada qatılıq çoxdur da, burada da, burada da. Bu iki hissədəki qabın bax bu hissəsindən də 25%-ə doğru axın başlayır. İkinci hissədən də o vaxta qədər davam edir ki, bunların qatılıqları neynəsin? Bərabərləşsin. Hansı hissədə qatılıq artar? Yalnız birinci hissədə cavab olur D variantı.